Salam, hər kəs salam verəm, videoya baxan və baxacaq hər kəsi və sizə də burada xoş gəlmişsiniz deyirəm, Doğma Azərbaycana, Doğma Zaqatala rayonuna. Mən Tərlan Əhmədov, Zaqatala Turizm və İnformasiya Mərkəzinin yeni təyin olunmuş direktoru. Bütün yerli və xarici turistlərin Azərbaycanda, Azərbaycan bu dilbər görüşəsi olan Zaqatalda qarşılamağa hazırıq, hər cür xidmətlərin göstərməsi, onlara turların təşkil edilməsi, Zaqatalanın görməli, tarixi, mədəni yerlərinin səyahət edilməsi üçün hər bir rezervasiyon etməyə hazırıq və bunun üçün imkanlarımız böyükdür. Biz bu imkanları yaratdığına görə dövlətimizə, nazirliyimizə, bu xətlə həyata keçirilən bütün proqramlara və layihələrə görə dərin təşəkkürümüzü bildiririk. Azərbaycan turistlərin qarşılanması və onların dolğun istirahat keçirməsi üçün çox gözəl bir məkandır. Və düşünürəm ki, bura baş çəkəcək bütün turistlər öz ənənəvi turizm imkanlarından ayrılaraq yeni turist imkanlarının sərgilənməsindən çox razı qalacaqlar və biz bu imkanların hazırlanması üçün onları əlimizdən gələn etməyə hazırıq. Mən Zaqatala sakiniyəm. Zaqatalamız 13 iqlim tipindən 9-una sahibdir. Çox gözəl, əsrarəngiz mədəni, tarixi və təbii gözəlliklərlə məşhur bir diyardır. Biz hər il Zaqatalada minlərlə xarici və yerli turisti qəbul edirik və onlara xidmət göstərməkdən çox məmnunuq. Bugün siz Madlendə, Bodin'də burada salamlayıram və sizə az bir zamanda çox istərdim ki, çox informasiya verim və onu sizə də digər turistlərimizə etdiyimiz kimi gözəl xidmət həyata keçirə bilim. Əgər bunu etdimsə, mənim üçün nə xoş, mən çox sevinərdim ki, bunu həyata keçirirəm və sizə bir daha işinizdə uğurlar, həyatınızda uğurlar, uzun ömür, ən əsas məsələ isə can sağlığını arzulayıram. Təşəkkür edirəm.